Xırdalan şəhərinin tam mərkəzində, Heydər Əliyev parkının yaxınlığında. Apartman tipli 4 mərtəbəli binanın 3-cü mərtəbəsində qanuni 3 otaqdan ibarət kupçalı, kupçası hazır əldə olan mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilər. Təqdimata başladıq mənzilimizin qonaq otağından. Mənzil şəxsi istifadə üçün ideal şəkildə təmir olunub. Təmirində yüksək keyfiyyətli materiallardan istifadə olunub. Tam olaraq əşyasız şəkildə satılır, yalnız mətbəx mebeli, kombi radiator qalacaq. Təqdimata başladıq qonaq otağından, görürsünüz. Belə bir gözəl ölçüdə qonaq otağımız var. Xırdalan şəhərinin ən ideal yerində yerləşir. Yəni bu ərazi çox gözəl bir ərazidir. Heydər Əliyev parkına ayaqla 2 dəqiqəlik məsafədə, yəni bütün yaşayış obyektlərinə, Rus sektoru, Azərbaycan sektoru məktəblərə tam olaraq yaxın bir məsafədə yerləşir. Qanuni 3 otaqdır. Bütün otaqların və mətbəxin müstəqil pəncərəsi var. Təqdimata davam edirik mənzilimizin dəhliz hissəsindən. Baxın, mənzilin əsas giriş qapısı burada yerləşir. Girişdən daxil olduq. Solda belə bir qardırob mebeli yığılıb. Tam olaraq qanuni 3 otaqdan ibarətdir. Mənzilin istilik sistemi kombi sistemidir, döşəməsi parketdir. Burada əlavə olaraq qardirobla bir otaq nəzərdə tutulub. Burada sanuzel qovşağıdır. İki yataq otağı və mətbəxdən ibarətdir. Baxın, bir yataq otağı burada yerləşir, bir yataq otağı burada, mətbəximiz burada yerləşir. Bahalı mətbəx mebeli ilə təchiz olunub. Mətbəxdən eyvana çıxış var. Evdə qalacaq mətbəx mebeli, kombi radiator, digər bütün əşyalar çıxacaq. Dəyərli izləyicilər, tam olaraq qanuni 3 otaq 85 kvadrat metrdən ibarət mənzil təqdim edirəm sizlər üçün. İstilik sistemi kombidir, kombi radiator gördüyünüz kimi quraşdırılıb eyvanda. Geniş bir mətbəximiz var. İndi isə yataq otaqlarını sizlərə göstərirəm. Baxın, burada detski otaqdır. Burada isə böyük otağımızdır. Sonda sizə onanı təqdim edirəm. Sonda isə sizə təqdim edirəm. Baxın, bu yataq otağını görürsünüz, geniş ölçüdədir. Xırdalan şəhərinin tam olaraq mərkəzində 85 kvadrat metrdən ibarət kupçalı, kupçası hazır əldə olan qanuni 3 otaqlı mənzil təqdim etdim sizlərə, dəyərli izləyicilərim. Yerləşmə yeri çox gözəl bir ərazi. Heydər Əliyev parkına tam olaraq yaxın bir ərazidə. Ətraflı məlumat almaq üçün buyurub əlaqə saxlaya bilərsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.